de səliqəsiz oynadı ve az qala top itirəcəkdir Rauf Əliyev. Monroz, James Adini cinaha dəyişir. David Volkov iti bucaq altında zərbə vurulur ve Davud Kerimi topun kapıdan keçməsinə mani ola bilmədi. 2-0 Qəbələ 65-ci dəqiqədə də istəyinə çatır və fərqi 2 topa çatdırır. Məhz Qəbələ komandasının məhçilərinin yanında idi və yalnız indi mövqeyinə qayıdır, xüsusi təlimatlar vardır. Biz isə qolun təkanına baxırıq. Bəli, qoltuğunun altından bıraxdı Davud Kərimi qolu. Adeninli qolu həqiqətən yaxşı alındı. Çətin vəziyyətdə idi sözün açığı David Volkov, çünki önündə Alxasov da var idi, amma o tərəfi...